Koronavirus pandemiyası ilə əlaqədar dövlətin hazırladığı sosial yardım proqramlarında işsizlər də nəzərə alınıb. Yardım proqramları çərçivəsində qeydiyyatda olan 200 min işsiz şəxs 2 ay 190 manat birdəfəlik yardım alacaq və onların bu yardımı alması üçün təkrar dövlət məşğulluq xidmətinə müraciət etmələrinə ehtiyac yoxdur. Lakin burada düşündürücü bir məqam var. Məlumdur ki, ölkədə qeydiyyatda olmasa da işsiz olan çoxlu sayda insan var və karantin rejimi ilə əlaqədar onların sayı daha da artıb. Bəs bu insanlar nə edəcək? Onlar bu yardımdan yararlana biləcəkmi? Əmək və əhalinin sosial müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Taliblı Yeni Sabah ha saytına verdiyi açıqlamada bildirib ki, Bir dəfəlik ödəmə məşğulluq mərkəzlərində qeydiyyatda olan işsizlərlə yanaşı, xüsusi karantin rejiminin tətbiq edildiyi müddət ərzində müraciət edərək bu statusu alacaq şəxslərə də şamil olunacaq və onlar e-sosial.az saytı vasitəsilə məşğulluq sistemində qeydiyyatdan keçib işsiz statusu almalıdırlar. Qanuna əsasən işsiz şəxs işi və qazancı olmayan, işsiz kimi qeydiyyatı alınan, əmək qabiliyyətli yaşda olan, əmək qabiliyyətli şəxsdir. Muzla işləyən nölçü hüququ bi xarakterli müqabilələrlə işləyən sahibkarlar, müəyyətdə kənd təsərrüfatına yararlı torpaq payı olanlar, ailə kənd ə, ailə kəndli təsərrüfatının üzvləri, əyani təhsil alan tələbələr və başqaları məşğul şəxs sayıldığından işsiz kimi qeydiyyata alına bilməzlər. Ona görə də bu kateqoriyadan olan vətəndaşlar işsiz şəxs kimi qeydiyyata alınmaq üçün müraciət etməməlidirlər. Çünki kütləvi müraciətlər nəticəsində elektron sistemlər əlavə yüklənməyə məruz qalır. Müraciətlərin emalında çətinliklər yaşanır. İşsiz kimi qeydiyyatdan keçən şəxslərdən isə hazırda dövlətdən sosial ödəniş, ünvanlı sosial yardım, pensiya, təqaüd, müavinət və s. alanlara birdəfəlik ödəniş verilməyəcək. Bu da ödənişin məhz bu yardıma ehtiyacı olanlara ünvanlanması, pandemiya dövründə real olaraq zərər çəkən şəxslərə münasibətdə ədalətli yanaşmanı təmin etmə məqsədi daşıyır. Fazil Talıbov diqqətə çatdırıb ki, çoxsaylı müraciətlərlə bağlı Elektron sistemdə yüklənmələrin artmaması və müraciətlərə baxılmasında növbərliyin təmin olunması üçün yaxın saatlarda ölkənin şəhər və rayonları üzrə müraciət qrafiki açıqlanacaq. İşsiz statusuna uyğun gələn şəxslər qeydiyyatda olduqları rayon, şəhər üzrə məhz həmin qrafikdə qeyd edilən tarixdə elektron qaydada müraciətlərini edə bilərlər. Qeyd edək ki, məşğulluq mərkəzlərində pandemiya ilə əlaqədar olaraq vətəndaş qəbulları dayandırılıb. Bu müraciətlər qəbul olunmur. Ona görə də kriteriyalara uyğun olan şəxslər elektron müraciət etməyə məcburdurlar. Elektron müraciət üçün ən asan və sadə yolu təqdim edirik. 1. www.sosialas saytına daxil olun. 2. Əgər asan imza və elektron imzanız yoxdursa, onda istifadəçi fərdi identifikasiya indi nömrəsi, yəni FIN ilə daxil olmalısınız. 3. Onlayn qaydada istifadəçi FIN-inin əldə olunması üçün qeydiyyatdan keçin düyməsini seçərək şəxsiyyət vəsiqənizin fin kodunu və adınıza olan mobil nömrənizi daxil edin. 4. Mobil telefonunuza gələn aktivasiya kodunu uyğun xanada yazıb öz şifrənizi təyin etməklə qeydiyyatınızı tamamlayın. 5. İstifadəçi fin ilə daxil olun. Şifrənizi yığın və məşğulluq bölməsinə daxil olub orada uyğun məlumatları yerləşdirin.